Yevlağın 3 kəndinə təbii qaz xətlərinin çəkilişinə dekabrın əvvəlindən başlanılıb. Rayonun yuxarı Qarxun, Ərəş və Gülövşə yaşayış məntəqələrində kənd arası borular quraşdırılır. Kəndlərin qaz təchizatı bir pilləli sistemlə işlənir. Bu da mavi yanacaqdan fasiləsiz və normal təminat deməkdir. Bir pilləli sistemdə demək bütün mənzillərin girişində qaz tənzimləyicilər quraşdırılır və orta təzyiqlə mənzillərə yəni qaz çatdırılır. Və aşağı təzyiqə salınır və mənzillərə qaz paylanılır. Quraşdırılacaq qaz tənzimləyicilər daxildə axın baş verərsə, qazın içəri verilişini dayandırmaq funksiyasını daşıyacaq. Mavi yanacaq həm də sutka ərzində mənzillərə dəyişməz təzyiqlə ötürüləcək. Əgər ilin sonuna qədər işlər yekunlaşsa, Gülövşədə 340, Ərəşdə 410, Yuxarı Qarxunda 450 evdə təbii qazdan istifadə olunacaq. Elə bilinir görə də indi yağın ki, təbiət də gözəlləşəcək. Ağaçlarımız qırılmayacaqdır, insanlar da əlbəttə ki, ağacı qırmazlar, məcburiyyət qarşısında qırırlar. Bugündən sonra yan meşələrimiz, ağaçlarımız günü-gündən gözəlləşəcək, kəsilməyəcəkdir. Üç kənddə işlər yekunlaşdıqdan sonra ümumilikdə rayonun 49 yaşayış məntəqəsindən 27-si mavi yanacaq almış olacaq. Dövlət proqramına əsasən digər 22 kənddə 2015-ci ilin sonuna qədər qazlaşdırılacaq. Şahin Qurbanzadə, Rəhman Əsədov, Sənan Səlimov, Yevlax.